Ay, mübarək. Bax, bu sol tərəfdə dağın zirvəsinə bax. Haça qayanı görürsən? Orada balaca. Hə, bax, ora haça qayanı. Bu balaca. Balaca deyil, yaxından deyil. Balaca deyil, indi buradan elə görsəniz. O, İki dənə balaca görsənəm də, orada. Haça qayanı, nə haça, haça belə. Ağzında haça deyil. Bax, o pir oradır, haça qayanı. Bax, o yaxından. İntrası, ora buradan yol yoxdur, ora ancaq Gədəbəyin Slavyanka kəndindən Ağamalı kəndinə keçirsən, oradan da ora yol. Haça qayanı buradan görsən, hə. Amma Tovuzun şeyidir, ərazidir. O tərəfdən əlaqəsi var. O tərəfdən çox. O tərəfdən başqa cür. Bir-birinə çox yaxın. Amma aralı da bunlar bir-birindən. Deyə də görürsən. Burda aralı görürsən. Yoldan mən o tərəfdən demirəm, o vaxtı vəfam şeyi var. Qurbanı mən maşınımı çox. O azlar gedir. Onda getdim ora qurban kəsməyə. Gedə bir iki dənə araç var. Qaya görsən olar. Deyir ki, Həzrət Əli qılıncı ilə vurub onu elə yarar. Yaxından elə görürsün, doğrudan deyilərdir. Elə bir bir qayadır, belə bölünür. Hə, o çox aralı, sən mən onu çəkəm. Burada elə görürsün. Sen bize faydalı ortasını gör. Yoruldum zaten. Yoruldum zaten. Bir türlü bulamak ya. Bir oğa gelirdi bir yaktan dağına, o da döndü buraya. Evet, 31 geldi bir yaktan dağılımla. Ben o döndüm bura, o da döndü bura. Ha? Tozun da narzanı vardı. Onun da suyu tozun narzan gibi değil. Sen de görürsün. Bunun varsa gel bana. Bizim narzanı ama şey yetişmiş ola. Malzeme o zaman yavaş ye. Bu
olmadı. Reydi o olmadı. Burada Hınla Darası'nda, öyle mi? Kalkmak var ya. Kalkmak yok ya. Yol şey olsa. Ha, yok. Yok. Kalkanda biz düşerik. Bu baş sen düş. Evet düş. Böyle çaldım. Aziz dostlar, bugünləri sizi Tovuz rayonunun Narzan istirahət mərkəzindən salamlayırıq. Deməli, Tovuz rayonunda Xınla dərəsində belə bir gözəl məkan var. Buranın yolu, deməli, qovlardan keçərək Gədəbəyə qalxan yolla Qərbli kəndinə qədər gəlirsiniz. Qərbli kəndinin içində plakat var, üstündə Narzan yazılıb və oxla göstərir. Oradan dönüb girirsiniz meşənin içinə. Təxminən bir 2 ya 3 kilometr ola olmaya yol gəlib çıxırsınız bu məkana. Ayqa, 2-yə neçə nəfərinə bor vurur? Deməli, bura nəyə görə Narzan adlanır? Ona görə ki, burada Narzan bulağı var. Burada da Gədəbəyin Slavyanka kəndində olan Narzan suyundan burada da çıxır. İndi mən o suyu sizə göstərəcəm. Düzdür, bu dəqiqə yayın qızmar vaxtı olduğuna görə suyun çox az gəldiyi görsənir. O da quraqlıq keçir. Bu avqust ayı çox isti keçir. Bulaqda su lap azalıq, lap az sızır. Bir biz geldik.
Çok çok teşekkür ederim. Çok teşekkür ederim. Canı yakışmış. Şuralı imamız canı yoksa. Ha, böyle. Kaymak da var. Kaymak da var, ha? O şeydi, canlı şıkkı. Tahir'e gelin. Biraz tükürsem olabilirim. Bakın şunu. Tamam. Su. Deməli, bu Narzan bulağıdır. Gədəbəyin Slavyanka kəndindəki Narzan suyu bura da gəlib çıxır. Bura isə Tovuzun Narzanıdır. Düzdür, su az-az gəlir. İndi quraqlıq keçibdir hava. Biraz. Su azalıb burada.
Qalı getdiyim, doldurdu, çabudan qalı. Sen pişiğin var öyle evde. He? Sen evde pişiğin var. Değerim be. O kız değil mi? Değil sana kız da aynen. Yok iyi o şuana değilim hala. Şuan kız. Ona bakalım. Sen kalsın bakıyorum sen. Ne diyorsun? Şöyle bak. Gelsen ha. Lezzetli. Ya bak abi şimdi. Yaşasın. Sonucu güzel. Bunlara verilir diyoruz. O yediğim içtiğin hamı sazma gelir. Lezzetli. Sazma gelir. Allah. Ne yok hadi. Kusumadan. Her şey yaxşı deyil, yenə tutuldu. Uzanmak sen, biraz aç uzanmışsın. Ben de uzanmayayım. Yerasına bağlı durdum. Yerasına bağlı durdum.